Ə, hazırda necədir vəsiyyət və bildiyimiz qədər ilə siz görən bu tap qara qoyunlu ə, hissəsindəsiz və buyurun son məlumatları istənilşdək. Biz demək olar ki, bu son cəfpədə yerləşirik. Bu bina sonuncu binadır. Bundan sonra artıq Erməni pozisiyaları görünür. İç orasında da ki bu günlər insə hər səhər saat 6-dan baxmayaraq ki Azərbaycan ordusu atəşkəs elan edib, Erməni tərəfi Erməni hərbi birləşmələri atəşi səhər saat 6-dan bərpa ediblər və Tapqara Qoyunlu kəndini atəşə tutublar. Müxtəlif çaplı artilleriya Qavitsə və toplarından kənd cəmaati burdadır, kənd cəmaati kəndə atmayıblar. E, Burdadılar və e, həyat burada davam edir. E, necə, səhər necə başladılar? Səhər axşamdan başladılar. Üzü təqdim edirəm. Əli e, Şənhəsibov, e, Taprakarlıq onun kənd sakini. E, axşamdan başladılar, e, səhərə yaxın daha da gücləndirdilər. E, sağ olsun ordumuz, düşmənə laiqli cavabını verir. Onlar ancaq e, ki dünənləri müharibə təkəssənindən sonra 3 saat ərzində bizimkilər heç bir düşməna zərbə endirmədi. Ancaq onlar atəşəni pozdular və ondan sonra bizim ordumuz e, onlara laikiz cavablarını verdi. Onlar da e, bundan istifadə edib ancaq həmin atəşə vaxtı kənddəki evləri vururlar. Onlardan biri də qurdudu. Bu bu ev dördən də bir neçə dəfə vurulub, yəni bir dəfə vurulmayıb, birinci dəfə vurulub. Ona görə ki, ön xəttdə yerləşəndir və istəyirəm bu sizə bu mermillərin düşən yerlərini də çəkib göstərəsiz. Bu da ə, onların istifadə etdiyi bir növ minomet qurğularından atdığı mermillərdir. Baxın, mermillərin köhnə və istifadəyə yararsız olduğunu sübut edən dəlillər var burada. Bu görürsünüz, bu minomet mermisinin 4 dənə pərəsi olmalıdı. Lakin bu 4 pərədən cəmisi 2 pəri açılıb, 2 pərə is açılmayıb. Bu da o deməkdir ki, avadanlıq çox köhnədir, texnika və mermilər çox köhnədir və Erməni tərəfinin hərbi birləşmələrinin istifadə etdiyi, bu günlərim istifadə etdiyi silah və sursat sözsüz ki, Azərbaycan ordusunun silah və sursatından qat-qat geri qalır əştirəm sizi. Ə mülki halar arasında itkilər var mı Tapkaraqoyunlu da? Çünki məlumatlar daxil olur ki, əsasən yaşayış məntəqələri atəşə tutulur. Biz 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 deməli demək olar ki, artıq 2 saatdan çoxdur burada yerləşirik. Səhərdən atəşə baxmayaraq burada əhali əhaliyə heç bir şey olmayıb. yaralılar və ə, Allah eləməsin ölənlər yoxdur. Ə, və insanların da ə, hal vəziyyəti də çox gözəldir. Bu ə, burada yaşayanlarla əlaqəli sual verilir ki, ə, ölən itən Təmiz aşağı. Nay. Quraqlar, <laughs> neçə adam batırır. Ha. Əştiris zamanı? Bəli, bəli, buyurun, buyurun, eştiririk sizi. Ha, hə, bu növbəti bir atəş idi. Biz onu keçdik. Yəni bununla biz burdan keçsək, bu mövqeyə dəysək daha yaxşı ola bilər ki, bizi görə bilərlər. Bəli, biz, biz sizinlə daha, daha sonra bağlantı etməyə çalışacağıq. Hazırda bağlantımız Teşekkür devam edilir. İstir canlı efir vaxtı size təqdim edilir. Vəziyyət, vəziyyət normaldır. Vəziyyət normaldır. Yəni, e, əhali tərəfindən heç bir problem yoxdur ve insanlar e, hayatını devam edirlər. Bakmayalım ki, böyle bir provokasiyalar var. insanlar hayatı devam edir və e, biz de buradayız. Yəni, Aynəs də buradadır və e, son ana qədər də hamı burada. Kənd sakinlərdə hamısı buradadır, bəli. bu. <laughs> çox gözəl. Salam,